İki nəfər artıq. Yəni eyni xanımdır. Bəlkə ekspertlərə göstərək bax. Peyman bəy baxın. Bax, bu xanımın oturan yerdədir, bu da ayaq üstə oturan yeri. Maşallah olsun, naxışı əvvəli başda açıqdır. Maşallah olsun, naxışı gözəldir. Bax. Çox şükür. Yox, çox şükür deyil. Normaldir. Yusuf kişi, 70 yaşınız var. Bax, neyinirsiniz evlənməyi? Bir dənə baxıcı tutun özünüzə. Ay, bağlı, ne istəyirsə bu kişidən? Bir dənə baxıcı tutun, sizə baxsın. Həftədə bir dəfə gəlsin evinizə eşək. Peyman bəy, o kənddə yaşayır, kənddə. Yox, olsun da. O, Bakıda yaşamır. Kənddə var da baxıcılar var. Belə şey olmur. Həftədə bir dəfə gəlsin evin eşək təmizləsin. Naxşıvanda kənddə belə şey olmur. Evi var, yana. Evi var. Evi yoxdur, evi yoxdur. Yox. Evi yoxdur. Abba, mən Naxçıvana da getməyəcək o. Gedəcək, gedir. Gedir Naxçıvana. Onda siz Bakını istəyirsiniz, deyirsiniz. Yox, deyirəm, evi olsa illə gedib burada da qalaram. Yox, o xanım gəlsin bura, gəlməsə o xanım razıdır. Yox, gəlməz. Niyə? Bundan cavanı istəyirsən, hə? Yox, istəmədim. Yusuf kişi. Baxdın, maşallah, mikrofonu götür, mikrofonu götür, gəlsin, gəlməsin. Yox, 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 istəyəm. Yox. Niyə, səbəbi nədir? O məndən yekədir, mən deyirəm yekəm. Yekə deyil, valla. Yekəm elə başıma oynaşdı. Allahan da olsun, yekə deyil. Onu elə istəyirdim ki, o ölanı. Qulaq asın, siz yaşda böyük deyilik. Ay Yusuf kişi, sizdən 10 yaş, 12, 15 yaş kiçikdir. Mikrofon bağlıdır, mikrofon bağlıdır. Mikrofon bağlıdır, ekspertlər, mikrofonu bağlıdır. Yusuf kişi, yaşda böyüdü yoxsa çəkidə kök görükür? Kök görünürdü, kök mənim başımı oynaşdı. Dedim, aparım malicə, getmədim. Mən neyinə malicə? Ay Yusuf kişi, ay Yusuf kişi, bu qadından danışıram, he? Bu da onun taidində gördüm də şəkilini. Əki, yox, he? Xoşum gəlmədi, dinə xoşum gəlmədi də başqası. Yenə gələcək, biri də var, narahat olma. Biri də var. Gələn çox olacaq. Uşağı yoxdur. Uşağı yoxdur, yoxdur. Həbə uşağı olmasın deyirəm mən. Yoxdur, daha gəlsin. Dəqiqədə deyəcək, gedək Bakıya, uşağım qalıb orada. Ay, Yusuf kişi, qoy gəlsin, bir bax girən, gözdən görəndə yaxşı olur, şəkillə, valla heç. Başqasın gəlmək. Başqasın, heç başqasın. Ay xanım, üzürlü sayın. Valla, sizi bəyənmədi. Neyinim? Biz neyiniyək? İnşallah. O xanımın neçə yaşı var idi? Ən aşağısı 15 yaş ondan kiçikdir. O xanımın kitabı bağlandı. Bağladıq. İndi Allah qoysa, yenə də Yusuf kişiyə kimsə baxırsa, yenə də talib çıxan olacaq. Mən 55 yaşım. Mən başqa mövzudan danışmaq istəyirəm. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Mən bir başqa mövzudan danışmaq istəyirəm hal-hazırda.